Selfie çəkməyi böyüklərlə yanaşı balacalar da xoşlayır. Bu balaca 4 yaşlı Rasim Alməmmədovdur. O deyəsən selfie rekorduna hazırlaşır. Mən şəkil çəkməyi xoşlayıram və hara desəm şəkil çəkirəm. Bütün uşaqlar kimi o da bağçaya gedir. Müəllimləri onun təlim tərbiyəsindən razılıqlarını bildirirlər. Rasimi yaşıtlarından fərqləndirən bir cəhət də var. O bağçanı məsuliyyətli iş hesab edir. Ata, mənə bağışlar deyəcəm. Dostlar, Rasim işini planla edir. Elə buna görə də həftədə 3 dəfə karate ilə məşğul olmağa da vaxt tapır. Müəllimi deyir ki, yaşının az olmasına baxmayaraq... Rasim haradasa 2 ay gəlməyinə baxmayaraq, haradasa əməlli başlayıb, puxtələşib, yavaş-yavaş, haradasa bir neçə aydan sonra döyüşməyə başlayacaq. Hələ ki, müdafiə texnikalarını öyrənir. Müdafiə çox xoşlayam, amma biraz çətindir. Karate özünə müdafiədir. Yəni, burada valideynlər də bizə müraciət edirlər ki, mənim uşağım kiçik yaşdadır, qolu sınan, qıçı sınan. Amma heç də belə də öyle. Yəni, burada uşaqların heç bir qolu sınmır. Uşaqlar fiziki, psixoloji və cəmiyyətdə yaxşı bir gücdür. Vətəndaş kimi yetişirlər. Rasim balaca olsa da zamanı dəyərləndirməyi yaxşı bacarır. O böyüyəndə hansı sahələ məşğul olacaq bilmirik. Amma əminik ki, vətənimiz üçün layiqli övlad olacaq. Yaxşı döyüş qızıl medal alacaq. Azərbaycanın bayrağını qaldıracaq. Əsə!